bütün əşyaları ilə birlikdə super təmirli mənzil təqdim edəcəm sizlərə. Altpark yaşayış kompleksində, Xırdalan şəhərinin ən gözəl komplekslərindən birində. Gördüyümüz bütün əşyaları ilə birlikdə 53 kvadrat metrdən ibarət mənzil təcili olaraq satışa çıxarılır. Görürsünüz, evdə olmayan bir şey yoxdur. Kondisionerə qədər bütün mebellər təzədir, yəni az istifadə olunub. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Dəyərli izləyicilərim, əgər sizin də belə gözəl mənzilləriniz, evləriniz varsa satışda, o zaman 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Biz sizin mənzillərinin satışında köməkliyi göstəririk. Bura mətbəx hissəsidir, yəni girişdən daxil olarkən sağda belə bir mətbəx yığılıb. Düz qapı yataq otağı, solda isə sanitar qovşaq yerləşir. Mənzilimizin satış qiyməti 75 min manatdır. Qeyd etdiyim kimi, bütün əşyaları ilə birlikdə bina 11 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 9-cu mərtəbədə. Binada bütün kommunallar fasiləsiz olaraq verilir. Lift işlək vəziyyətdədir, 24 saat xidmətinizdə. Bura yataq otağıdır, görürsünüz, yataq otağı da bütün mebellərlə təchiz olunub. Buradan isə belə bir gözəl eyvan hissəsi var. Eyvanda kombi quraşdırılıb. Bu ərazidə isə şkaflar yığılıb, əlavə avadanlıqların yığılması üçün. Yerləşmə yeri idealdır. Parkın tam mərkəzində, brend binalardan birində. 53 kvadrat metrdən ibarət mənzil 75 min manata satılır. Dəyərli izləyicilərim, bu və ya digər mənzillərimiz barədə məlumat almaq üçün 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Satışda istənilən kvadratda, istənilən büdcəyə uyğun mənzillərimiz var. Bugünə bu qədər dəyərli izləyicilərim, növbəti çəkilişdə görüşərik.